Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Nüşabə Musayevanın qızı İnarə nişanlanıb. Bu haqda müğənni özü sosial media hesabında paylaşım edib. Nə tez böyüdün qız. Təbrik edirəm hər ikinizi. Allah xoşbəxtliyinizi daim etsin. Yarayanlardan olun inşallah. Allah sizi pis gözlərdən, pis nəfslərdən qorusun. Maşallah olsun balalarıma. Çox şükür bugünə. Allah bütün subaylara nəsib etsin inşallah deyə Nüşabə paylaşımına qeyd edib. Həmin görüntüləri təqdim edirik. Buyurun izləyin.